Din gelmir bizi ləzzətdən məhrum eləsin. Din bunun üçün gəlmir. Din sadəcə olar, gəlib bizlərə başa salsın ki, maddi ləzzətlərdən ibarət deyil həyat. Maddi ləzzətlərə başınızı qarışdırmayın. Həqiqi ləzzətlərdən məhrum olarsınız. Din bunu deməyə gəlib. Din həqiqətə yol açıb bizə necə həzz almaq olar həyatdan, ləzzət almaq olar. Onun qayda-qanunların gətirib bizə üçün. Allah bizi çox istəyir və tələbimizə uyğun din göndərib. Ruhumun tələbinə uyğun din göndərib. Baş çox maddi ləzzətlərə qatışanda həqiqi ləzzətlərdən məhrum oluruq. Buna görə din bu qədə deyib başqa çox qatma maddi ləzzətlərə. Düşmənimiz deyil ki, Allahımız. Allah bizi sevir də. Deməli başqa bir şey fikirləşib biz üçün ora hazırlayır bizi. Mən